Salam değerli dostlar. Bugün size farklı bir anlayışdan, farklı bir metoddan, farklı bir dünya görüşünden danışmak istedim. İnsanların yetişme, formalaşma meselelerinden öz baxış bucağımdan elde ettiğim neticeleri sizden bölüşmek istedim. Hansısa bir mütefekkir deyirdi ki, dünyada heç bir ali məktəbdə şərəfsizlik, alçaqlıq, yaltaqlıq, satqınlıq öyrədilmir. Bəs görəsən dünyada bu qədər şərəfsiz, alçaq, yaramaz, belə deyim ki, fırıldaqçı insanlar harda yetişir, necə yetişir? Bu doğrudan da çox mənalı sualdır, çox mənalı cavabları olan bir sualdır. Sualın özü bir mənalı olsa da, cavablar çox şaxəlidir, çox mənalıdır, çox çeşitlidir. Ben de öz ampulamda, öz baxış bucağımda müəyyən təcrübəsi olan bir insan kimi ben de bu düşüncələrə çox vaqif oluram, cavab axtarmağa çalışıram. İbtidai insan uşaqlardır. İlkin çağlarda yetişen, cəmiyyətin gələcəyi olan uşaqlar bizim gələcəyimizdir, həmişə deyirəm. Deyirik daha doğrusu, hər kəs deyir dünyanın hər yerində. Təbii olaraq da uşaq böyüyüb gələcəyimiz olacaq. Amma ona yanaşma formulası da müxtəlif cürədir. Və bu uşaqların formalaşması hansı ölkədə necədir? Ümumiyyətlə, hansı metod doğrudur? Əsas xətt, orta xətt, ana xətt hansıdır? Bax, bunu bilməyə insanlar borçludur. Və hər bir coğrafyanın, hər bir qitənin, hər bir ölkənin də təbii ki, öz reliefinə, coğrafi mühitinə, genetik gedişatına uyğun da tərbiyə metodları var təbii olaraq. Çöldə yaşayanla, meşədə yaşayanın, dağlarda yaşayanla, şəhərin mərkəzində yaşayanın necə fərqi olduğu kimi, dünya görüşündə, davranış səviyyəsində, təmizlik, saflıq münasibətlərində olduğu kimi burada da olur. Yenə uşaqdan başlayaq. Mən həm astroloji baxış bucağında, həm şahid olduğum məsələdə, həm psixoloji metodlarla müxtəlif şeylərin şahid olmuşam. Məsələn, bax, uşaq çağadır hələ dil açmayıb. Onun əlindən bir şeyi alanda çatlayıb yarılır, onu almasa əl çəkmir. Biraz böyür, ayaqların yerə döyür ki, verin, verin, verin. Amma uşaqlar var ki, alanda biraz ağlayır, sızdırır, ürək eləmir. Yəni, cəsarəti çatmır ki, gedə deyə, mənimki dax onu ver mənə. Sonra artıq o baxça deyil olur, əlindən bir peçeniyeni, ya yeməyi, əlindən dartıb alırlar, eləsi olur getir, oturur, küsür, eləsi olur, öldürə bilər o uşaqları ki, mənim əlimdəkini verin. Bax, bu artıq formalaşmadır, bu artıq onun xarakteridir. Yəni, bu... Bunu artıq valideyn eləmir, bəzən elə valideyn tərbiyəsi falan. Artıq bu genetik, genetikadan gələn, hətta büşdən gələn, uşağın özünün formalaşma mexanizmindən irəli gələn bir şeydir. Sabah o öz mülkünün malını, torpağını heç kimə verməyəcək, gedib onu öldürəcək, özünü riskə atacaq, döyüləcək, amma deyəcək, verin mənim nəyimsə. İnsanlar var ki, yolda, belə deyim, o yol kəsənlər yolun kəsib, sağda aç verir, cibində nə var verir. Eləsi var, tək sakitçilik olsun, cibindən çıxardıb verir, deyir, mən başımı buraxın. Yəni, sakit buraxın, nə istəyirsiniz, verirəm. Amma eləsi var, bıçağı diriyirlər qarnına, ya boğazına, ver, deyir, vermirəm, niyə verməliyəm? Bəlkə də bıçağı soğub öldürə bilərlər, amma bu deyir, vermirəm. Bax, biz uzmağımızda da bunun rolu var. Tək ki, başım dinc olsun, tək ki, maddi təminatım, maddi ehtiyacım təmin olunsun, nə deyirsiniz eləyərəm. Beləsi satqın da ola bilər başqa şeydə. Yaxud da uşaqların formalaşması necə bilmək olar? Bu barədə mən de yaxın günlərdə bir sujet hazırlayıb verəcəm, baxarsınız, amma ilkin olaraq bəzi nüanslardır. Məsələn, iyunun 1-də uşaqların müdafiə günü bunu vermək istədim, amma burada uşaqların müdafiəsi haqqında yox, formalaşması haqqında danışdığım üçün deyə, düşündüm ki, deyəcəklər ki, uşaqların bayramında bunu danışdığına bax. Bax, kənddə olmuşuq da, el olur ki, pişiklər oturur haradasa bir yerdə, gedib hansısa bir uşaq, valideynlər də normal valideynlərdir. Bax, 4-5 yaş olan, bəlkə birinci sinifə gedən uşaq, götür yekə daşları gəlir, o pişiklər oturan yerə çırpır. Yaxud da cücələri boğur, basır suya, ya nə bilim, bir qurbağa görə qaçır gedir, tapdalayır, bu vəhşilik yaradır onda. Və sabah bu artıq o qurbağadan böyüdükcə biraz böyük heyvanlara keçir, sonra özündən balacalara keçir, sonra cəmiyyətdə yüksəldikcə
zəif adamları tapdalamağa başlayır. Bu artıq onun xarakterində olur. Biz əskərlikdə olanda, Sovet əskərliyi ilə danışıram. Bir oğlan var idi, lerikdən idi. Qolu güclü idi, amma həm dili, iki il ərzində rus dilini öyrənə bilmədi, həm də ürəksiz idi, xam idi, qoyun quzu otarmışdı, dağ adamı idi. Biz yalandan, xüsusən də mən dedim ki, bu Azərbaycanda karate üzrə çempiondur, filandır, bəs məkandır. Yəni bu, çünki dalaşmaq qüdrəti yox idi. Bunu vurub, belə deyim, ayaq altı qalacaqdı. Başladıq artıq bir psixoloji, bir buna bufer yaratmağa ki, buna heç kim müdaxilə etməsin. Digər millətlərdən gedir söhbət. İndi əskəri, Sovet əskəri belə deyirdi, hər millət özünə idi. Yəni millətlərin doğrudan da həbsxanası olduğu əskərlikdə bilinirdi. Deməli, bu iki il ərzində bu artıq biz o elə bir şey, psixoloji belə bufer yaratmışdıq ki, buna heç kim müqavimət göstərmirdi. Və bu iki il ərzində ancaq vururdu, döyürdü. İnanırsız, o artıq muskullaşmış, doğrudan da vurduğunu yıxan, qol gücünü heç kim çatmırdı. Amma ürəksiz idi, tədricən o ürəklilik də yarandı. Artıq iki ilin sonunda doğrudan da bu istənilən adamı çəkirdi meşəliyə, harasa mən uzaq Sibirdə olmuşam, əskərdə, Xabarovskda olmuşam. Çəkirdi, döyürdü və gəlirdi. Artıq bu formalaşdı. İnanın ki, onu biz o psixoloji hazırlamasaydı, belə olardı. Və biz ona gətirirəm ki, insanı dəyişmək olar. Adi bir bir hadisə, bəzən bir fəlakət insanın dünyaya baxışını dəyişir. Bütün həyat haqqında təsəvvürünü, planlarını alt-üst edir, yaxşı və ya pis mənada. Elə bir hadisə ola bilər ki, insanın həyat sevəri, ümidi qırılar, bir də heç vaxt gülməz. Amma elə ola bilər ki, hə, şükür bugünə. Mən məsələn, niyə şükür eləməyim ki, 3 dəfə partlayışa düşmüşəm və ətrafımda olanlar demək olar ki, hamısı ölüb. 2 dəfə müharibədə, 1 dəfə metro partlayışında. Yəni, bəs bunu görüb adam daha təmkin olur. Bəzən mənə deyirlər, çox rəhəmlisən, humanist, nə bilim, belə. Bu artıq yaşamaq kimdir, Allahın lütfünü verib və mən onu dərk elədiyimə görə bugün təmənnasız sizin xidmətinizdəyim. Biraz vaxtım olan kimi dostlara deyirəm ki, operatorumuza, kameranı qur, ürəyimdə oldu, danışın. Yəni, səmimi olaraq bunu yəni ki, qəbul edərsiniz. Həmin o uşaq görsən, cücəni boğur. Və o əskərlikdə mən dediyim formanı tətbiq eləmək lazımdır. Ona anlatmaq lazımdır. Şillə vurmaq, döymək yox. O daha da agresivləşəcək, daha betərini eləyəcək. O pişiyin quyruğuna dartan var, qoyunlar gedir, qaça-qaça gəlib təpki vururlar. Yəni bu artıq, burdan o tərəf valideynin üzərinə düşür. Başa salmaq lazımdır gücə haqqında, lan uydurma bir əfsanəvi, bir mistik bir rəvayət uydurmaq olar ki, bax onu vuranda belə olur. Biz üzr istəyirəm böyüklərdən də, elə kiçiklərdən də. Uşaq vaxtı çaya mundarlamaq istəyəndə deyilər ki, ora eləsən, nəsə də, ifrazat eləsən, ananın sinəsinə yara çıxacaq və onu öldürəcək. Yəni, suyu mundarlamayın deyirlər, biz qorxurduq ki, yox, bax, filan şey eləsən, atan öləcək, nə bilim, filan olsa belə olacaq. Yəni, o bəlkə də mistik bir şeydir, bəlkə inanclardan gələn şeydir, bəlkə də doğrudan bir parapsixoloji, burada bir detallar var, mistik detallar var ki, biz onu anlamırıq. Belə deyib bizi uzaqlaşdırır. Məsələn, mistikada bilinir ki, künc olan yerlərə mənfi enerji yığılır. Ona görə müsəlman ölkələrində bəzən o mömin adamlar evin künclərinə gülab səpirlər. Xristiyanlar sarımsaq qoyur ki, şər qüvvələr olmasın. Amma yığılır da, o küncə yığılır. Amma balaca qızlara ki, məsələn, desən, xüsusən də qadınlara pistəsi, desən ki, stolun küncündə otur, oradan mənfi enerji sənə vurur, lap sinəsini dirəyib oturar. Amma nə deyirlər? Deyirlər, stolun küncündə oturma, evdə qalarsın. Qızdan ən çox qorxduğu, elə qədim dövrdə, dindi də budur. Qarşını özünə tərəf açıq qoyma, nə bilim, iblislər yuxuna girər, neyniyər, belə deyirlər. Amma yəni o mənfi enerji vurur, iti şey adama tərəf, onu istərsəməz, onun ucunda da enerji var da, hər halda. Necə ki, əlimizdə enerji var və salavat çevirməyin savabları ilə bağlı mən bir məqaləm də vardı, onu da nə vaxtsa bir sujet eləyərim, hədislərdən, lap tibbi, insanlardan, parapsixoloqlardan o barədə açıqlama almışdıq. Əsaslarında ki, sağ əldə nə var? Niyə sağ əldə sığal çəkməyən insana xeyirlə? Yəni, bu biraz şaxələrə çox bölmək istəmirəm. Həmən o uşağa izah eləmək lazımdır. Niyə boğursan, niyə öldürsən? Allahı tanıtmaq lazımdır. Qorxutmaq yox. O qorxan adamlar sonra ən təhlükəli insana çevrilirlər, bezirlər. Bax, bu dəqiqə elə bir zamanədir ki, uşağın istəmək olmaz, intihara qaçar, başqa şeyə qaçar.
evdən baş götürüb gedər, heç ağla gəlməz, əxlaqlı, əxlaqsız bir hərəkət edər, ölkədən gedər. Yəni demirəm lap belə qorxaq şəkildə, amma doğrudan izah eləmək lazımdır. Onu izah eləmək valideynin də borcu odur. Təkcə maddi təminat rol oynamır. Bəzən maddi təminat, göz yumulu maddi ehtiyacını ödəyirsən və sabah görürsən bir fəlakət çıxdı. Nəzarət baxımından, heç bəzən o dediyim metodlarla, tərbiyəvi metodları tətbiq edəndə heç onu izləmək, nəzarət eləməyə ehtiyac yoxdur. Artıq onun ruhuna, şuuruna, şuur altına hopur və o sabah artıq sərbəst addım atır. Amma yoxsa qoruyursan, qoruyursan, qəfədən cəmiyyətə buraxan, əlbəttə onun çatışmazlıqları çox olacaq. O cücəni boğan, nə bilim, kimisə ot tayasını yandıran, kimisə bir qələmini oğuruyan, qorşudan gedib nəyisə bir şeyini oğuruyan uşaqları formasını tapmaq lazım. Bəzən psixoloqlar da bu məsələdə aciz qalar. Onlar ümumi tendensiyaları irəli sürürlər. Bu şeydən başlamaq lazımdır. O çağa vaxtından tutmuş, çağıya deyə bilməzsən. Onun iddiasıdır, ver, ver, ver deyib ayaqlarını yerə çırpır. Neynəsən də xeyir yoxdur. Elə qışqırır ki, ev titriyir. Amma tədricən o böyüdük, həm də ağlı kəsir. Ağlı kəsən də artıq başa salmaq lazımdır. Bax, səndən betər. Bax, bu uşaqdan aldıq, görsən, o sakit durur. Belə-belə. Yoxsa yəni, daha çox beləsi olmalıdır. Çünki bu dünyada hansı dövr olsun, cinayətkar da olacaq, türmə də olacaq, başqa şeylər də olacaq. Amma hər kəs öz üzərinə düşəni eləsin ki, bu cəmiyyətdə bu belə fəsadlar olmasın, bu ortada olan o qorxular, ülkülər, nə bilim, satqınlıqlar, xəyanətlər olmasın. O uşaqların o hissəsindən başlamalıdır. Məqalədə çox geniş yazmışam hər dövr üçün. Amma olmur, bax, bəzən görsən sinifdə uşaq istər-istəməz dura bilmir, iki nəfərin arasını vurmağa çalışır, istəyir onlar dalaşsın, bu xoş ovqat qazansın. Bax, bu olmamalıdır. Bunu aradan qaldırmaq üçün metodlar var. Mən çalışıram hər dəfə kanalımızda bu barədə sizinlə fikir bölüşüm. Amma hissə-hissə, bəzən görsən birinə baxırlar, başqasına baxırlar. İnsanlarımız maşallah, ancaq gündəlik proqnozlara, aylıq proqnozlara baxırlar. Amma belə çıxışlara, mənəvi əxlaqı çıxışlara çox az baxırlar. Bəzən heç mini keçmir. Amma gündəlik proqnoza az qala 10 min nəfər baxır hər gün. Mən də təsir edən odur ki, əsas budur, proqnoz bugün var, sabah yox. Buna baxmaq lazımdır uşaqları tərbiyə eləmək üçün. İlk olaraq heç olmasa bunu edin, qalan şeylərdə növbəti dəfələrdə sizinlə bölüşərəm. Nə deyim, diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın və təbliğ edin ki, qoy insanlarımız mariflənsin. Sağ olun, var olun.